Salam, sizləri Unudulmuş Tarix Assur kanalında xoş gördük. Mən keçən bölümdə Nisan sözünün etimoloji təhlilindən danışdım və qeyd etdim ki, Nisan sözü Şümerlərdən günümüzə Martın 21-dən sonraki ilk aya verilmiş ad olmuşdu və Nisan sözü əslində səməni sözündəki su ama sözünün tərs kombinasiyasıdır. Hansı ki, səməni sözü doğumu, canlılığı bildirir və ərəb dilində doğum mənasına gələn samət sözü də həmin səməni sözündən başqası deyil. Və səməni sözündəki su ama sözünün tərs kombinasiyası nas, natal olaraq doğumu bildirən bir söz olmuşdu. Və ərəb dilində də nisa sözü qadını bildirir. Və dolayısıyla nisan sözü təbiətin doğmasını, canlanmasını ifadə edən söz olmuşdu və səməni sözünün tərs kombinasiyası olmuşdu. Və mən həmçinin qeyd etdim ki, Şümerlər bəzən Nisan ayına Barzakka demişdi. Yaxşı, Barzakka nə deməkdir? Və xatırladım ki, qədim Romada Martın 21-dən sonraki birinci aya Mart, Martius deyildiyindən onlar Nisan sözünü ikinci aya vermişdi. Lakin daha sonra Nisan sözü də April sözü ilə əvəzlənmişdi. Və biz Bahar sözünün olduğunu da görürük. Günümüz Türk dillərində bahar sözü olduqca işlək bir sözdür. Lakin dilçilər qeyd edir ki, bahar sözü siz türklərə aid deyil, siz o sözü almışsınız. Dəqiq mi bilirlər? Deyirlər ki, dəqiq bilirik. Sanki tarix əvvəlində biz farslarla bir saziş bağlamışıq və onlardan aldığımız bütün sözlərin altına imza atmışıq. Onlar türk sözlərinin necə formalaşmasını bilmir. İddia etdikləri fars dilində olan sözlərin kökünü bilmir. Amma onu bizim farslardan aldığımızı dəqiq bilirlər. Və bahar sözü fars dilində bahar yaz mənasına gəlir. Həmçinin Hind-Avropa dillərində bar, ver sözü yaz mənasında işlənir. Və bu səbəbdən da onlar qeyd edir ki, biz bahar sözünü onlardan almışıq. Almışıq mı? Və biz baxırıq ki, Şümerlər də Nisan ayı ilə paralel olaraq bu aya Barzakka deyir. Barzakka nə deməkdir? Nəyə görə qədim Romalılar Mart ayından sonraki aya Nisan demiş, daha sonra Nisan adını April ayı ilə əvəz etmişdir. April nə deməkdir? Dilçilər düşünür ki, April sözü açılış mənasına gələn sözdən formalaşıb. Səbəb ingilis dilində open sözünün olmasıdır. Mən açmaq mənasına gələn open sözünün ippi, oppo kökündən formalaşdığını və bu sözün ziddi kimi türk dillərində bağlamaq sözünün olduğunu qeyd etmişəm və Hind-Avropa dillərində olan bahar, bar, ver sözünün biz türk dilində olan apar var sözündən formalaşdığını düşünə bilərdik. Çünki aparmaq, varmaq, başlamanı, daşınmanı, İrəli hərəkəti nəzərdə tutur. Apar sözü oppo kökü ilə ur sözünün birləşməsindən formalaşıb və apar sözünə çevrilib və aparmanı, bir mənzilə çatmanı, varmanı ifadə edən bir sözdür. Martın 21-də nə baş verir? İl yenidən başlayır. Təbiət yenidən oyanır. Lakin Hind-Avropa dillərində olan bahar, bar, ver sözü nə açmaq mənasına gələn open söz kökü ilə bağlıdır, nə türk dilində aparmaq, varmaq sözünün kökü ilə bağlıdır. Bu söz kökü ebbə kökü ilə bağlıdır. Hansı ki eb sözündən dilimizdə ev sözü var. Burada bu səsi vılaşaraq ev sözünə çevrilmişdi. Və onun saati sağa keçən kökündən əbə, bunun vılaşması ilə eva sözü, həvva sözü var. İki dəfə təkrarından bəbə sözü var və saati sağa keçən bə kökü ilə ür sözü birləşərək bir, bir sözünü formalaşdırmışdı. Və bir sözü həmi türk dillərində, həmi Hind-Avropa dillərində olduqca geniş yayılmış sözdür. Biz bir sözünün Hind-Avropa dillərində doğumu bildirən bir və börn olaraq qarşımıza çıxdığını görürük. Və həmçinin bizim dilimizdə bel sözündə rının lılaşması ilə biz bel sözünün olduğunu görürük. Türk dillərində belimdən gəlmək frazası var. Bir türk atalar sözü belə deyir.
elinə, dilinə və belinə sahib çıx. Burada el dedikdə xalq nəzərdə tutulur, dil dedikdə danışacağın sözlər nəzərdə tutulur və belinə sahib ol dedikdə isə burada kişilər və qadınlar arasında olan münasibət nəzərdə tutulmuşdur. Və biz beləliklə ingilis dilində doğum mənasına gələn bear, burn sözü ilə bizim dilimizdə olan bel sözünün eyni mənalı söz olduğunu görürük. Və bahar sözü, bar və ver sözü məhz bu söz kökü ilə bağlıdır. Şumerlərdə barzaka dedikdə buradakı bar məhz bear, burn və bel söz kökü ilə bağlıdır. Sak sözü isə bizim işıq və sağ sözündən başqası deyil. Mən işıq sözünün və işıq sözündə sağ tərəf mənasına gələn sağ sözü haqqında danışmışam. Və mən qeyd etdim ki, insanların əsasən sağ tərəfi daha aktivdir. Və günəşin də doğmasının işıq sağ kökündən daha sonra insanların da aktiv tərəfinə sağ deyilmişdir. Yəni Şumer dilində olan barzaq İşığın doğmasını ifadə edən söz olmuşdu və bu söz Hind-Avropa dillərinə də bar, var, ver kimi keçmişdi və Avestada da bu kökün fonetik dəyişimi olan fravartin sözünün olduğunu görürük. Və biz beləliklə bahar, var, bar sözünü bel söz kökü ilə bağlı olduğunu görüb və onun daha sonra aprel sözünə də çevrildiyini görürük. Lakin bir də bizim dilimizdə var sözü var. Yəni əldə edilən, ingilis dilində to have mənasında, rus dilində yest mənasında olan var sözü. Və bol, bolluq sözü var və ingilis dilində full sözü var. Bu sözlər də bahar mənasının kökü olan apar, bar sözü ilə mi bağlıdır? Biz ebbe kökünün evi, ailəni, həmçinin bəbə sözü ilə körpəni, Bir, bel sözü ilə isə atanı, kişini ifadə etdiyini görürük. Və biz növbəti bölümdə ebbe kökünün niyə məhz bahara verilən bir söz kimi qarşımıza çıxdığının mahiyyətini, məntiqini anlamış olacaq. Elə isə gəlin növbəti bölümdə də bu haqda danışaq. Mən Rəşad Tahiroğlu, unudulmuş tarixinizi ilə sizinlə. Görüşmək ümidilə.